Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən yerli vaxtla saat 15:22-də Zaqatala stansiyasından 16 km cənub-qərbdə Zaqatala rayonunda zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Zəlzələ episentrə yaxın yaşayış məntəqələrində 3 bala qədər hiss olunub. Ötən gecə Bakı şəhəri Binəqədi rayon ərazisində ağır yol qəzası baş verib. Bakı Beynəlxalq Avtovağzalının qarşısında Biləcəri qəsəbəsi ərazisində Nissan markalı minik avtomobili Şakman markalı yük maşınına çırpılıb. Nəticədə Nissanda olan şəxslərdən 3 nəfər hadisə yerində vəfat edib. Bir nəfər xəstəxanaya yerləşdirilib. Ölənlərin yaxın qohumu olduğu bildirilir. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət işi açılıb, araşdırma aparılır.